Sıra maçından. Qanım qurqu quruldu idi. Basa basa ben pulu hardan tapım? İş tap işte de. Burada yaxşı bir elan oxumuş ha. 2500 manatda pul verirlər ya. Ne kadar ha? İngiliz dilini gerek təmiz biləsən. Bizim də tanışımız var. Gelsin hazırlaşdırsın, gelin pulumuzu kazanında la. İngiliz dilində nəsə söz bilirsin? Baka çaka, baka çaka, freestyle. Bunların 32 megabayt yaddaşları var. Onu da arvatları doldurur. Sən də gözün su içmədi o müəllimədən, hə? Ələtin gözün məndən başqa heç kimi görmür. Sən o boyda sanki səndən başqa adam görmürdü, hə? Bu, deyil sən öl deməkdir. Özüm sənə dərs keçəcəm. Mənə yeni kitablar lazımdır, mənə.